Torpaqlar qaytarılır, Bakı ilə razılaşma var. Rusiyalı politoloqdan sensasion açıqlama. Beynəlxalq Bank icbari tibbi sığorta üzrə dövlət agentliyi ilə birgə bank kartları buraxıb. Bəs bu kartlardan kimlər yararlanacaq? Həcc ziyarətinə getmək istəyənlər, diqqətiniz bizdə olsun. İkinci səfərinizdə müəyyən güzəştlər ediləcək. Hazırda Qarabağ konfliktinin tərəfləri fasilə götürüblər. Bu, İrəvana öz daxili problemlərinin həlli, Bakı isə qondarma Dağlıq Qarabağdakı seçkinin nəticələri üçün lazımdır. Axaras xəbər verir ki, bunu rusiyalı politoloq Stanislav Tarasov erməni mediasına deyib. Onun sözlərinə görə, Azərbaycan anlayır ki, hər şey onların planlarına uyğun getməsə, qondarma Qarabağın indiki rəhbərliyi torpaqların qaytarılması barədə sənədlərin imzalanmasına mane olacaq. Proses Baku Saakyan getdikdən sonra başlaya bilər. Mən düşünürəm ki, Paşinyanın İlham Əliyevlə Qarabağa dair razılaşması var. Hər şey Xarici İşlər Nazirlərinin bağlı qapılar arxasında 11 saat davam edən görüşündə həll edilib. Bu vəziyyət bizə tərəflərin planı olması ilə bağlı güman irəli sürmək imkanı verir. Rusiyanın Tuğla Dövlət Silah Muzeyində yerləşdirilən Azərbaycanın təhrif edilmiş xəritəsi muzeydən yığışdırılıb. Qeyd olunur ki, bir sıra xəbər saytlarında Rusiya Federasiyasının Tuğla Dövlət Silah Muzeyində Azərbaycan Respublikasının təhrif edilmiş xəritəsinin yerləşdirildiyi ilə bağlı məlumat yayımlanıb. Səfirliyin məsələyə müdaxiləsindən dərhal sonra qarşı tərəf buraxılan səhvi operativ şəkildə aradan qaldırıb. Bu ölkədə FETÖ məsələsinin çox dərin sosial, iqtisadi və mədəni keçmişinin olduğunu bilməyən yoxdur. Türkiyə Prezidenti Recep Tayyip Erdoğan AKP-nin qrup toplantısındakı çıxışında belə deyib. Türkiyədə FETÖ-nün çiçəklənməsində hər kəsin payı var, amma FETÖ-nün terror təşkilatı elan edib. Onunla müharibə aparan mənəm və AKP-dir. Bunu da çox açıq deyirəm. FETÖ-nün bu ölkədə razılaşa bilmədiyi yeganə lider varsa, o da mərhum Nəcməddin Ərbakandır deyə Erdoğan əlavə edib. İcbari tibbi sığortanın tətbiq olunduğu tibb müəssisələrində ödənişləri nağdsız qaydada həyata keçirmək məqsədi ilə Azərbaycan Beynəlxalq Bankı İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi ilə birgə bank kartları buraxıb. Agentlikdən Axaraza verilən məlumata görə bu kartlar vasitəsilə tibb müəssisələrində müştərək maliyyələşmə məbləğini, xidmətlər zərfinə daxil olmayan tibbi xidmətlərin tarifini və bu kimi ödənişləri nağdsız qaydada həyata keçirmək mümkündür. Hər hansısa bank kartına sahib olmayan şəxslər kartı Azərbaycan Beynəlxalq Bankının icbari tibbi sığorta tətbiq edilən ərazilərindəki filial və şöbələrindən şəxsiyyət vəsiqələrini təqdim etməklə pulsuz ala bilərlər. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyinin İdarə Heyətinin sədri Zaur Əliyev bildirib ki, bank kartı tibb müəssisələrində nağdsız qaydada ödənişlərin aparılmasına imkan yaradacaq. Bununla da tibb müəssisələrində maliyyə dövriyyəsinin şəffaflığı artacaq. Beynəlxalq Bankın İdarə Heyətinin sədri Abbas İbrahimov isə qeyd edib ki, yaxın gələcəkdə bir sıra aptek şəbəkələri, səhiyyə infrastrukturu ilə əlaqəli digər sahələr də bu kartlarla ödəniş sisteminə cəlb ediləcək. Beləliklə, formalaşdırılan ekosistem sayəsində vətəndaşlar bu kartlarla ödəniş zamanı keşbək faizlər qazanacaqlar. Eyni zamanda, tibbi xidmətə görə xərclərində müəyyən qənaət etmiş olacaqlar. Bu il Azərbaycandan həcc ziyarətinə getmək üçün indiyə qədər 100 nəfər müraciət edib. Sənəd verənlərin arasında az sayda olsa da ziyarətə təkrar getmək istəyənlər də var. Bu il həcc ziyarətinə təkrar getmək istəyənlərə güzəşt edilməsi ilə bağlı qərar qəbul olunub. Qərara əsasən onlar üçün nəzərdə tutulan əlavə ödəniş ləğv edilib. Ötən il bu rüsum 75 Amerika Birləşmiş Ştatları dolları idi. Bu il isə həcc ziyarətinə təkrar getmək istəyənlər həmin məbləği ödəməyəcəklər. Qeyd edək ki, bu il Azərbaycandan həcc ziyarətinə getmək üçün 1500 nəfərlik kvota ayrılıb. Ziyarətin qiyməti isə 4490 dollardır. Həcc ziyarəti Ramazan bayramı ərəfəsində iyulun 20-sindən avqustun 15-nə dək baş tutacaq. Azərbaycanda rəsmi olaraq həcc ziyarətini isə Qafqaz Müsəlmanları İdarəsi təşkil edir. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.